Anton Çexov, Vanka. Axşam saat 2 idi. Ticarət məsləhətçisi İvan Vasilyeviç Kotlov Slavyan bazarı restoranından çıxıb Nikolsk küçəsi ilə Kreml tərəfə yollandı. Gözəl, ulduzlu bir gecə idi. Buludlar arasından qısa fasilələrlə boylanan ulduzlar şən göz vururdular. Sanki yer üzünə baxdıqları üçün sevinirdilər. Restoran yaxınlığındakı faytonlar baha olur. Kotlov fikirləşdi. Biraz irəli getmək lazımdır. Öndə ucuz fayton tapmaq olar. Bir də gəzişsəm yaxşıdır. Çox yemişəm, həm də sərxoşam. Kotlov yaxınlıqdakı gecə vankalarından tapdı. Akimenkaya əmr etdi. 25 yaşlı, cılız bədənli Vanka dodaqlarını marçıldadıb tənbəlliklə cilovu dartdı. At önə sıçradı. Sonra yavaş sürətlə getməyə başladı. Kotlovun qarşısına ən gerçək, tipi bir Vanka çıxmışdı. Və ona nəzər yetirəndə təyin etmək olardı ki, o faytonçudur. Kremli keçib küçə ilə yol getməyə başladılar. İndi saat neçə olar? Vanka soruşdu. 2'dir. Ticarət məsləhətçisi cavab verdi. Belə. Biraz hava isindi. Soyuq idi, indi yenə isindi. Axsıma, utanmaz. Səni sürgünə gedəsən. Faytonçu ayağa qalxıb atın belinə qamçını vurdu. Qış, o dedi. Qışı sevmirəm. Çox üşüyənəm. Şaxtada durub əsirəm. Buz olub donuram. Şaxtadır. Mənim artıq üzüm şişib. Vücudum belədir. Buna alışmamışam. Alış. Sənin qardaşım, sənətin budur. Buna adət etmək lazımdır. İnsan hər şeyə alışa bilir. Həqiqətən də bilir, Ali Həzrət. Amma alışana qədər 20 dəfə donaram. Mən incə adamam. Çox ərköyün böyümüşəm. Anam, atam mənim nazımı çəkib. Onlar düşünməyiblər ki, faytoncu olacam. Mənə çox nəvaziş göstəriblər. Doğulan kimi isti peçka üstünə çıxarıblar. 10 yaşına qədər oradan aşağı düşürməyiblər. Peçka üstündə oturub piroq yeyirdim. Lap ziyan verən donuz kimi. Çox sevimli olmuşam. Məni gözəl tərzdə geyindiriblər. Savad verməyə çalışıblar. Elə olurdu ki, ayaqyalın qaçırdım. Soyuqlayarsan balaca deyirdilər. Sanki mujik yox, ağayam. Atam kötəkləyəndə anam ağlayırdı. Anam döyəndə atamın mənə yazığı gəlirdi. Atamla meşəyə odun toplamağa gedəndə anam məni 3 xəz palto ilə bürüyürdü. Elə bir Moskvaya ya Kiyevə yola düşürəm. Bəyəm zəngin yaşayırdınız? Adi tərzdə mujik sayağı yaşayırdı. Günümüzü keçirib Allaha dua edirdik. Zəngin değildik, amma Allahın yardımı ilə acından da ölmürdük. Ağa, ailə kimi bir yerdə yaşayırdıq. Mənim babam sağ idi. Onun 2 oğlu vardı. Biri, yəni mənim atam, evli idi. O biri oğlu subaydı. Ailənin yeganə sevinci, əyləncəsi mən idim. Ona görə ərköyün böyümüşəm. Babam nazımı çəkirdi. Babamın gizli saxladığı pulları vardı. O da düşünürdü ki, mən mujik yolu ilə getməyəcəm. Sənə deyirdi, sənə Petruxa dükan alarıq, bir böyü. Nəvaziş göstərirdi, əzizləyirdi. Sonra çox qarışıq bir iş oldu. Nəvazişə də yer qalmadı. Mənim əmim, babamın oğlu, atamın qardaşı, qocanın pullarını oğurladı. 2000 rubl olardı.
Elə ki oğurluq hadisəsi oldu, müflisləşməyə başladıq. Atları satdıq, inəkləri də. Atam və babam muzlu fəhlə kimi işləməyə getdilər. Bizdə gənclərdə aydındır bu işlər necə olur. Məni, Allahın qulunu çobanlığa verdilər. Bu da nəvazişin sonu. Bəs əmin? Bəs əmin necə oldu? Necə lazımdı. Pis olmadı. Böyük yolun kənarında meyxanə götürdü və şad-xürrəm yaşamağa başladı. 5 ildən sonra Serpuxadan olan zəngin Mişanka ilə evləndi. Ona görə 8000 rubl aldı. Toydan sonra meyxanəsi yandı. Əgər böyük məbləğdə sığortalanıbsa, niyə də yanmasın? Yanğından sonra Moskvaya köçdü. Baqqal dükan açdı. Deyirlər indi çox zəngindir. Heç ona yaxınlaşmaq da olmur. Bizim Xabarovskdan olan mujiklar görüblər. Onlar bunları nəql edirlər. Mən görməmişəm. Onun soyadı Katlovdur. Adı və atasının ismi İvan Vasilyeviçdir. Belə birisi haqda duymamısınız ki? Xeyr, bərk sür. İvan Vasilyeviç bizim xətrimizə çox dəyib. Müflis edib, qapılara salıb bizləri. Əgər o bunu etməsəydi, mən heç bu zəif vücudumla şaxtada durub donardım. Özüm üçün kəndimizdə gözəl yaşayardım. Səhər duasına görə zəng çalınır. İstəyirəm ki, Allah Taalaya mənim əzablarıma görə əmimdən hesab sorması üçün dua edim. Tanrı özü onu əfv etsin. Biz dözərik. Sağa, girişə sür. Baş üstə. Budur, gəlib çatdıq. Bu nağıla görə beşliyi vermək lazımdır. Katlov cibindən 5 rubl çıxarıb Vanyakaya verdi. Bəlkə səviyyənizə görə üstünü düzəldəsiniz. Sən də yaxşı görək. Ağa zəngi dartdı və bir dəqiqədən sonra palıtdan olan qapının arxasında gözdən itdi. Faytonçu faytonuna çıxıb astaca geri döndü. Soyuq külək əsdi. Vanka üzünü büzdü və əsən əllərini cırıq əlcəyə sokdu. O, soyuğa alışqan değildi. Çox ərköyün böyümüşdü.